Ağcabədir Regional Mədəniyyət İdarəsi, Ağdam rayon Güllücə Uşaq Musiqi Məktəbinin Musiqi Ədəbiyyatı müəlliməsi Hacıyeva İradə. Onlayn dərslərimiz davam edir. Bugünkü onlayn dərsimizdə məktəbimizin 6-cı sinif fortepiano şagirdi Əliyeva Xəyalədir. Xəyalə, salam. Salam, mənim. Necəsən? Yaxşı, mənim. Necə? Sağ ol. Hazırsan dərsimizə? Başlaya bilərik. Neydi axırıncı dərsimiz? Rus bəstəkarıdır. Onun haqqında nə bilirsən? Qısa danışaq, sonra yeni dərsə başlayaq. Hansı əsərləri var? Qudurlu, Qarqız, Qoşun Başçısı, Hamlet, Qara Toxuma Qadını. Qış Xəyalları Simfoniyası, Yevgeni Onegin Operası, Romeo və Cülietta kimi böyük operaları, sonra 24 piyesdən ibarət uşaq albumu, belə əsərləri, gözəl-gözəl əsərlərin müəllifidir. Nə vaxt vəfat edib? İndi keçirik yeni dərsimizə. Bugünkü dərsimiz Qərbi Avstriya bəstəkarı Wolfgang Amadei Mozartdır. Mozart Avstriya bəstəkarı olub, 1756-cı ildə anadan olmuşdur. 50 simfoniya, 18 opera, sonra Seyirli Fleyta kimi, Figaro'nun toyu kimi böyük operaların müəllifidir. İndi yaz. Dəftər qələmini hazır elə. Yaz. Wolfgang Amadei Mozart. Wolfgang Amadei Mozart. Yazdı. Avzastan. Dünya musiqi sənətinin dahilərindən sayılan səliqəli yazı oxuya biləsən. Dünya musiqi sənətinin dahilərindən sayılan Mozart da Viyana klassikidir. Nöqtə. Wolfgang Amadei Mozart 1756-cı ildə Avstriyanın Salzburg şəhərində anadan olmuşdur.